Allahu akbar, Allahu akbar. Allah təbarək təala bizlərə Qur'an-ı Kerimdə buyurur ki, istiğfarı çox eləyin, Allahdan bağışlanmağı çox istəyin, tövbəni çox eləyin. Laula tastaghfirun Allah la'allakum turhamun. İstiğfar çox eləyin ki, Allahın rəhməti sizə də şamil olsun. Qur'an-ı Kerimdə Allah təbarək təala bəzi ayədə bu cürlə buyurur: İstəğfiru rabbakum summa tubu iləyh yursilis səma'i aləykum midrarən və yəzidkum. Allah buyurur ki, əgər istiğfarı çox eləyəsiniz, məndən bağışlanmaq tələb eləyəsiniz, mənə tərəf qayıdasınız, qayıtdıqdan sonra, yəni tövbə eləyəsiniz, qayıtdıqdan sonra mən sizə öz rəhmətimi yağış damlaları kimi eləyərəm, göydən nazil edir. Bəs insana Allahın rəhməti şamil olar o yerdə ki, istiğfar tövbəni çox edir. İmam Rıza Aleyhisselamın ziyarətnaməsinin axırında bir dənə gözəl dua var. İmam bu cür nə buyur: Rabbi inni istəğfirukə istiğfarən həyyə. Buyurur ki, həya ilə səndən bağışlanmaq istəyir. Həya edirik, günah eləmişik, səhv eləmişik, xəta eləmişik, sənin dediyin sözlərdən kənara çıxmışıq, amma həya ilə səndən bağışlanmaq istəyirik. Üzrxahlıqla sənin hüzuruna gəlib səndən bağışlanmaq istəyirik.